20 yanvar hadisələrinə beynəlxalq müstəvidə lazımın siyasi hüquqi qiymət verilməməsi Azərbaycana qarşı ikili standartların növbəti təzahürüdür. Bunu Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva 20 yanvar faciəsinin il dönümü ilə bağlı keçirdiyi mətbuat konfransında deyib. Bildirib ki, Xarici İşlər Nazirliyi 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə Azərbaycan xalqına qarşı törədilən qanlı faciənin tanınılması üçün tədbirlər görür. Bu işlərin gələcəkdə də davam etdirilməli və daha da genişləndiriləcəyini deyib. Bu il biz 20 yanvar faciəsinin 29-cu il dönümünü qeyd edirik və gələn il bildiyiniz kimi bu hadisələrin 30 illik il dönümü qeyd ediləcəkdir. Tərəfimizdən eləcə də bizim xarici ölkələrdə akredit olunmuş diplomatik nümayəndəliklərimiz tərəfindən müvafiq tədbirlər keçirilir və bu tədbirlər əlbəttə ki, qarşıdan gələn illərdə də davam etdiriləcəkdir. Leyla Abdullayeva bildirib ki, 20 yanvar hadisəsini Sovet İttifaqının totalitar kommunist rejimi Azərbaycanın milli istiqlaliyyət iradəsini qırmaq məqsədi ilə törədib. Bu işdə erməni millətçiləri də fürsətdən istifadə edərək Azərbaycana qarşı ərazi iddiaları irəli sürüb və 100 minlərlə azərbaycanlını öz doğma ata-baba yurdundan didərgin salıb. 1988-ci ildə yalnız bir gündə, 18 sentyabr tarixində ölkəmizin Dağlıq Qarabağ bölgəsinin Xan kəndində 15 mindən çox azərbaycanlı zorla qovularaq evlərindən didərgin salındı, onların mülkləri yandırıldı. 88-ci ildən başlayaraq 91-ci ilədək Ermənistan ərazisindəki 185 azərbaycanlı kəndindən 250 mindən çox azərbaycanlı didərgin salındı və bu deportasiya vaxtı 200-dən çox azərbaycanlı qətlə yetirildi. Yəni bütün bunlar əslində baş bütün bu hadisələr, yəni erməni millətçilərin əsassız iddiaları və Sovet hakimiyyətinin bu iddialara göz yumması əslində 90-cı illər hadisələrinə aparan bir yol idi. Leyla Abdullayev bildirib ki, bu hadisələrə ilk siyasi qiyməti məhz milli lider Heydər Əliyev Moskvada olarkən verib. Özünün və ailə üzvlərinin təhlükəsizliyini düşünmədən qırğınlara görə Sovet hakimiyyətini günahlandırıb. Məhz 1994-cü ildə milli liderin fərmanına əsasən 20 yanvarla bağlı hadisələrə siyasi və hüquqi qiymət verilib. 20 yanvar Azərbaycanda hüzün günü kimi qeyd olunur. 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə Sovet ordusu Bakı şəhərinə daxil olaraq dinc əhalini vəhşicəsinə gülləbəran edib. Qanlı faciədə 137 nəfər şəhid olub, 744 insan yaralanıb, 841 nəfər qanunsuz olaraq həbs edilib. Orxan Mədəlov, Cavid Qədirov, CBC.